İllərdir paytaxta hər yağış yağanda ağır mənzərə üzə çıxır. Xüsusilə mərkəzdən bir qədər aralı olan ərazilərdən söhbət gedirsə, vəziyyət daha acınacaqlı olur. Təbii ki, müvafiq orqanlar boş oturmur, amma görünən odur ki, daha çox çalışmaq lazımdır. Bakının yağış kanalizasiya sisteminin qurulması ilə bağlı prezidentin sərəncamı əsasında komissiya yaradılıb. Araşdırmalardan sonra ilk olaraq kritik durumda olan ərazilərdə işlərə başlanılacağı gözlənilir. 2017-ci il ərzində Azərbaycan su səhmdar cəmiyyəti tərəfindən haradasa 13 ünvanda bu işlər həyata keçiriləcəkdir. Ziya Bünyadə prospekti, Binəqədi yolu, Böyükşor gölü, sonra Məhəmmədi gölü, Sabunçu vağzal deyilən Sabunçu dairəsi ərazidir. Orada işlər görüləcək. Yasamalı rayonunda ərazi var, Abşeron rayonunda Daşağıl gölündə var. Ümumiyyətlə 13 belə layihədir. İşlərin cari ilin payız mövsümünə qədər görülməsi planlaşdırılır. Həyəlik ayrıca fəaliyyət göstərən yağış suları kollektorunun tikintisi barədə söhbət getmir. Bizim kanalizasiya mövcud kanalizasiya sistemimizdən istifadə olunmaqla bu işlər həyata keçiriləcək. Yəni siz deyirsiniz ki, ayrıca fəaliyyət göstərən böyük bir su yağış suları kollektorunun tikintisini yəqin sorğulayır. Hələ ki yəni bununla bağlı yox. Yəni söhbət bu 13 ünvanda vəziyyətin stabilləşdirilməsinin bağlı layihələrin icrasından gedir. Bəs müəyyən yeraltı və su kanalizasiya xətlərinin çəkilişi prosesi necə aparılır? Məsələyə Azəravtoyol açıq səhmdar cəmiyyətinin mətbuat katibi Anar Nəcəfli aydınlıq gətirir. Adiyyəti yeraltı kommunikasiya xətlərinin çəkilişi ilə məşğul olan qurum tərəfindən bizə müraciət olunur. Xüsusi texniki şərt alındıqdan sonra işlərə başlanılır və yolun işləri yekunlaşandan sonra da bərpası həmin yeraltı kommunikasiya xətlərinin çəkilişi ilə məşğul olan qurum tərəfindən təmin olunur. Əgər müqavilə imzalanırsa, bizim tərəfimizdən də təmin oluna bilər. Bugün əhalinin ən çox şikayətləndiyi məsələ kanalizasiya xətlərini çəkilərkən yolların bağlanmasıdır. Azərsu Açıq Səhmdar Cəmiyyətinin rəsmisi bildirir ki, bunun alternativ yolu yoxdur. Tikinti norm və qaydalarına görə həm yağış suları, həm kanalizasiya suları, həm də ki, içməli su xətləri bunlar sırf fikirsiz bütün lüklər yolun ortasındadır. Yəni bunlar yəni standartlarda belədir ki, bunlar yolun marşrutu, yəni magistral və avtomobil digər avtomobil yollarından keçməklə həyata keçirilir. Ən çox maraq doğuran məkan Ziya Bünyadov prospektidir. Prospektin sözü gedən işlərə görə bütünlüklə bağlanacağından narahat olanlar sakitləşə bilər. 1 kilometrlik isə o demək deyil ki, Ziya Bünyadov prospekti eninə boyu belə kəsilib oradan kanalizasiya xətti çəkiləcək. Əsla belə deyil. Orada Ziya Bünyadov prospekti ünvan olaraq qeyd olunur. Ziya Bünyadov prospektinin altından çəkilmir. O müəyyən hissələr var ki, oradan çəkilir. Yəni Ziya Bünyadov prospektinin əslində yolun hərəkət hissəsində orada heç bir şey aparılmayacaq. Ekspert Ərşad Hüseynov isə yollarda aparılan işlərin tez başa çatması və vətəndaşların əziyyət çəkməməsi üçün müxtəlif üsullar göstərir. Məsələn, Ziya Bünyadov prospektinin tutaq ki, bu başında bağlı, o başında bağlı, ortada işi yavaş-yavaş görə-görə get, belə eləmirlər. Bu yol arzından, o birisi yol arzına qədər, məsələn, 300 metr məsafəni, 200 metr məsafəni bağlı, oranı düzəldirlər, sonra asırlar növbəti 200-300 metr məsafəni. İnanırıq ki, yağışların bizi salamlamağa başladığı vaxtlarda Bakı yolları sularda boğulmayacaq. İşlər deyildiyi kimi getsə, yəqin ki, vətəndaşlar yağışa problem mənbəyi kimi baxmayacaq.